baxdınız, xeyr əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bir daha hər birinizi Kisəl İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi bugün də efirdə bizimlə həmsöhbət verilişini izlərsiniz. Əziz tamaşaçılar, bugün hər zaman olduğu kimi daha bir maraqlı qonağımız var. Qonağımız xalq rəssamı, İncəsənət Universitetinin professoru Xanlar Əhmədovdur. Xanlar müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Çox sağ olun. Mən də öz tərəfimdən minnətdarlığımı bildirirəm sizə ki, belə gözəl məkanda, gözəl havada məni dəvət eləmişsiniz. Çox sağ olun. Biz təşəkkür edirik ki, bugün dəvətimizi qəbul edib bizim qonağımız olmuşsunuz. Xanlar müəllim, ümumiyyətlə, həqiqətən də rəssamlar da bütün insanlar kimi öz daxili aləmləri, öz həyəcanları var və belə bir deyim var ki, rəssamlar gördüklərini deyil, hiss etdiklərini çəkirlər. Bəs Xanlar müəllim bir əsərini yaradanda ilham mənbəyini nədən alır? Bilirsiniz, çox düzgün buyurursunuz ki, hər bir insanın gördüyünü rəssam da görür. Amma fərq oradadır ki, bunu belə açıqlaya bilərəm ki, rəssam insan gördüyünü daxili aləmində analiz etdirir və oradan ayrı bir, necə deyərlər, sokları çəkə bilir, bilirsiniz. Yəni, bunun baxışı adı insan baxışı deyir. İnsanın, misal üçün, mən həmişə tələbələrimə də deyirəm ki, bax siz yağışda havada, bir evi malalayanda, ya uçuq bir bina görəndə, siz diqqətlə baxın, orada hər şey var. Yağış damcıları sizə kompozisiya göstərə bilər yerdə. Bilirsiniz, bunu adi insan tapdalayır, keçir. Amma rəssam oradan nəsə götürə bilir. Uçuq evlərin, məsəl üçün, malaları tökülüb. Orada elə gözəl rəsim əsərləri əmələ gəlir ki, təbiət özü yaradır onu. Ondan rəssam görməli və istifadə etməlidir. Fərqi mən bunu da görürəm, bilirsiniz. Adi insanla rəssam baxışının fərqini. Belə deyərdim. Bu fikirlən həqiqətən də razılaşmaq olar ki, rəsim sözsüz bir şeirdir. Siz bununla razısınız mı? Bilirsiniz, şeirdir düz. Bizim rəssamların içində elələri var ki, çox gözəl qəzəl də bilirlər, şeir də bilirlər. Amma mən şəxsən o barədə biraz gerideyəm. Amma ki, çalışıram ki, öz əsərlərimdə həm musiqi yaradım bir balaca, həm baxan oxucuda, tamaşaçıda mənim hisslərimin oxumasını göstərə bilim, bilirsiniz. Misal üçün, son əsərimdə, bilirsiniz ki, Zeynal Abidin Tağıyevin Bakıda qoyulmuş heykəli, orada mənə çox suallar olurdu ki, bu niyə belə dayanıb, niyə əsana, niyə təsbeh ilə, hara baxır bu? Öz qarşımda belə bir məqsəd qoymuşdum ki, Zeynal Abidin Tağıyev heç kimə və heç niyə baxmamalıdır. O daha uzağa baxmalıdır. İndi siz heykələ bir daha dəqiqliklə baxsaz, görərsiniz ki, onun ətrafında həmişə adam olur. Amma o heç kimə baxmır. Aha, maraqlı baxmır. Siz onun baxışları daha uzağa dikəlib. Mən çalışmışam bunu eləyim orada, bu kompozisiyada, bu əsərdə. Çünki mən özlüyümdə hiss edirdim ki, bu insan gələcəyi, irəlini necə dəqiqliklə görə bilib. Bilirsiniz, bunun mütəfəkkirliyi də oradadır. Onun bir savadlığını yerli köklü ləğv eləyir bu fikirlər. Bilirsiniz, o mühitdə qızlar məktəbi açmaq, cavan insanları xaricə oxumağa göndərmək, yəni başıya su çəkdirmək, yəni onun, bilirsiniz, bu gördüyü işlər o qədər dövrünün tam yenilikləri idi ki, bunu bir sabah yox, heç alimlər də görə bilməzdilər, amma bu kişi görmüşdü onu. O çalışmışdım ki, bu nüansları, xırda-xırda nüanslardır bunlar, amma ki, cəmləşdirib bir obraz yaradım. Bu fərq də buradadır, bilirsiniz, rəssam, heykəltaraş, deməli, çalışır ki, həm işində şeir olsun, həm musiqi olsun, belə deyərdim. Xanlar müəllim, bax, elə əsərinizdən danışdıq. Hacı Zeynal Abidin Tağıyevin heykəlini siz yaratdınız və bir müsabiqə keçirildi. Siz də söyləmişsiniz müsahibələrin birində 25 müəllifin əsərləri orada təqdim olunmuşdu. Xarici ölkələrdən də səhv eləmirəm, zəhətdə olmuşdu və heykəl taraşlar. Və burada məhz Xanlar Əhmədovun, belə deyək ki, əsəri irəli sürüldü ki, yaradılsın və təqdim olunsun. Ümumiyyətlə, bax, bu xəbəri işidəndə siz özünüz hansı hissləri keçirdiniz? Mən bu gördüyünüz heykəli haradasa bir 10-12 il bundan əvvəl
özüm üçün işləmişdim. Yəni bir obraz kimi, bir Azərbaycanın dahi insanı kimi. Və birdən bu işdən sonra məndə belə bir fikir yarandı ki, Azərbaycanın dahi görkəmli mütəfəkkir insanlarına aid heykəllər işləyim və Azərbaycanın belə insanlarına aid fərdi sərgi ilə çıxış eləyim. Bu baxımdan mən deməli çox obrazlara müraciət elədim. Artıq məndə deməli Rəsul Rıza idi, Bülbül idi. Mən hər şeydən götürürdüm də, yəni alimləri də, oxuyanları da. Yəni, hər sahəyə istəyirdim ki, amma sonra fikir verəndə gördüm ki, bilirsiniz, şükür Allaha, belə sayca az olduğumuz Azərbaycanda o qədər böyük şəxslər yetişib ki, bunlara bir ömür çatmaz bu fərdi sərgi ilə iştirak eləmək. Amma ki, sonra eşidəndə ki, Zeynalabdin Tağıyevə Bakıda qoyulmaq üçün müsabiqə elan olunur. Mən daha iki əsər üzərində, onu deməli, faytonda atlı heykəli idi belə, faytonda Bakını gəzərkən belə bir səhnə qurmuşdum orada. Və üçüncü heykəlim, deməli, Zeynalabdin Tağıyev kreslada əyləşib. Bu kreslanda mənə tarixin danışandan bu söhbət çox tutdu. Necə? Yəni, Rus çarının qarşısında heç kimə oturmağa icazə verilmirdi. Tək Zeynalabdin Tağıyevin orada kreslası var idi. O Qabulda Zeynalabdin otura bilərdi orada. Görün, buna necə o vaxtında verilən qiymət idi ki, heç kimin otura bilmədiyi yerdə Zeynalabdin Tağıyev Rus çarının qarşısında əyləşirdi kreslada. Mən belə bir kompozisiyada eləmişdim. Üç kompozisiya irəli sürmüşdünüz. Hər üçü mənə doğma idi və bu üçün də mən o müsabiqədə göstərdim. Vaxtınız çox getdi mi bax, bu əsərin yaranması üçün? Yox, dediyim kimi birinci, deməli, indi gördüyünüz heykəl 10-12 il bundan qabaq hazırlanmışdı. Yəni ona mən əl dəymədən elə o vəziyyətdə göstərdim. Bu bürsi əsərlər də yox. Mən deməzdim çox vaxt tələ bilirdi. Çünki bu məni daxilən elə alışdırmışdı ki, məni saxlamasaydılar ola bilər 4-cünün, 5-cündə işləyərdim bu kompozisiyalardan. İndi əlbəttə sevincimin həddidir, yox idi ki, çünki bu müsabiqədə belə məşhur heykəltaraşlar iştirak edirdi, siz qeyd elədiyiniz kimi xarici heykəltaraşda var idi, yəni proyektlər çox idi, belə baxmağa, seçməyə var idi da, nədən, nəyisə götürüb seçsinlər. Bəli. Amma işidəndə ki, mənim o birinci əsərim seçildi, mən həmişə arzusunda olmuşdum ki, Zeynalabdin Tağıyevin Bakıda abidəsini görüm. Və elə ilk öncə mən Bəhrama zəng elədim, onun o təklifi ilə ki, o incəsənət xadimləri ilə prezidentin görüşündə. Bəli. Dedim, Bəhram, sən heç nə istəmədin, amma Zeynalabdin Tağıyevin Bakıda heykəlin. Çünki biz belə yığıncaqlarda mən də oluram, görürəm ki, hərə öz çatışmamazlığını prezidentə çatdırır, nəsə istəyir ki, ona nəsə verilsin, nəsə alsın, neynəsin. Şəxs istəklərini belə deyək ki, irəli sürürlər. Ona lazım olan şey istəyir. Amma Bəhram Bağırzadə sağ olsun ki, belə bir şey təklif elədi və prezident də çox bunu böyük məmnuniyyətlə qarşıladı. Hətta qeyd elədi ki, mənim babamın da oxumağında onun deməli rolu olub və əlbəttə bu böyük bir şey idi. Və bir də orada cənab prezidentlə bir diyaloqunuz oldu. Mən onun təəssüratlarını öyrənmək istərdim. Bilirsiniz, bu Bakıda heykəllər çox açılır da. Bəli. Həmişə müəllif də orada iştirak eləyir. Prezidentlə görüş olur, ziyalılarımız öz çıxışlarını eləyir. Amma bu Zeynalabdin Tağıyevin heykəlinin açılışında tam başqa bir mühit idi. Yəni pandemiya idi, burada hamı maskada olmalı idi, qonaqlar dəvət olunmamışdı. Burada bir möhtərəm prezidentimiz idi, bir də ki müəllif olaraq mən idim orada, ikimiz. Bu heykəlin açılışında biz ikimiz iştirak edirdik. Əlbəttə bu əhatə olmadan prezidentlə mənim xoş diyaloqum oldu, söhbətimiz oldu. Mən əlbəttə ona dedim ki, mən bir müəllif kimi çox şadam ki, mənim Şuşadakı heykəllərimin də açılışında siz olmuşsunuz, o güllələnmiş heykəllər adı ilə gedirdi. Bülbül və Üzeyir bəyin heykəli. Sonra Bülbülün ev muzeyinin qarşısında xatirəli öfəsi var, onu da müəllifi mələm, onu da açılışını siz eləmişsiniz. Əlbəttə bu, mən fəxr eləyirəm ki, mənim bu son işlərimin açılışında siz lider kimi, ölkəmizin rəhbəri kimi bu işləri siz görürsünüz. O da cavabında çox qayıtdı ki, hələ darıxma işlərimiz çox olacaq.
Çünkü biz Şuşanı bildiğiniz kimi bütün Türk dünyasının mədəni paytaxtı elan eləmişik. Ora çok büyük quruculuq işleri gedir. Qeyd edeyim ki, mənim bir tərəfim də Şuşalıdır. Bəli, elə mən o mövzuya gəlmək istəyirəm. Bilirəm ki, sizin ana tərəfdən Şuşadansınız və müsahibələrin birində qeyd etmişsiniz ki, uşaqlığım mənim Şuşada keçib. Həmişə Şuşada keçirdi. Torpaqlarımız Şuşa azad olunandan sonra ilk səfərinizdə mənim üçün çox maraqlıdır ki, Xanlar müəllim hansı hisləri keçirdi? Bilirsiniz, Polad Bülbüloğlu tərəfindən mənə telefon açıldı. O dedi ki, bəs Bülbülün ev muzeyinin qarşısındakı uşaqlıq xatirəsini siz işləmişsiniz. İndi o bəddam qonşular onu aparıb bir material kimi işlədi bilər. Tamamilə məhv edilmişdi. Məhv edilmişdi. Bu xatirə lövhəsi yenidən siz bərpa elədiniz, elə mi? Dedi ki, bunu bərpa eləmək olar. Dedim, şükür Allah'a, məndə fotolar da qalıb, ölçülər də var. Mən onu saxlamışdı hamısı. Hə, bəli, hamısı qalırdı məndə. O bizim hər rəssamın öz arxivi olur da, o arxivdə belə şeylər saxlanılır. Ha, dedim, böyük məmnuniyyətlə bu işi görərəm. Və artıq iş hazır olandan sonra mən Polad müəllimə zəng elədim ki, iş hazırdır, bəs onu necə quraq, nə edək? Və bizə icazə alındı, çünki hələ bilirsiniz, keçən ilin iyun ayı idi də. Bir il bundan qabaq, hələ yollar, zəfər yolu tam hazır deyildi, möhkəm işlər gedirdi. Mən elə ustamla bərabər öz maşınımda bu yolu getdik. Bu yol, bilirsiniz, iki mənada belə təsir edirdi mənə. Əvvəla telefonuma hər 5 dəqiqədən bir zəng gəlirdi ki, heç bir yerdə maşını saxlamayın, heç bir maraqlı əşya ilə maraqlanmayın, ancaq yol gəlin. Yəni, mən bunu hiss edirdim ki, hələ bu yol bilirsiniz, tam bizim üçün açıq döyürdü, təhlükəsiz deyildi hələ. Ona görə Şuşaya gələndə, mən, siz də bayaq qeyd elədiniz ki, mən belə uşaqlığımın çox hissəsini Şuşada keçirdiyimə görə Şuşa mənə çox ağır təsir elədi. Mən, doğrusu, mən axı Şuşanı elə görməmişdim. Mən orada bəzi şəkillər də, fotolar da çəkdim. Hətta hava da, iyun ayının olmasına baxmayaraq, bilirsiniz, hava da elə bil qəzəbli baxırdı hər şeyə ki, axı bu Şuşa belə deyildi. Biz məsəl üçün orada yuxarı Gövhər Meçidinin ətrafında yığışırdıq axşamlar. O klubu var idi orada, harada ki biz ilk dəfə Üzeyir bəylə Bülbülün heykəlini qoymuşduq. Orada musiqi, deməli, emalatxanaları var idi. Çal-çağır idi, yaşlı adamlar həmişə o parkın içində gəzişirdilər. Yəni, amma burada mən gedən dəfə, gedəndə ora daha doğrusu, bilirsiniz, tam belə ayrı bir səhnə gördüm. Amma içimdə, bir də onu qeyd edeyim ki sizə, biz Daşaltı tərəfindən qalxdıq Şuşaya. Orada oxuyanda bilirsiniz, bu sözü hamı eşidib Bakıda. Şuşa sən azadsan, Şuşa biz qayıtdıq. Yaxşı sözlərdir, əla. Amma inanın, oradakı o sözlərin təsiri tam fərqlidir. Tam fərqlidir. Qəhər gəlib burada yanı belə bil ki, insanı boğur bu saat. Bilirsiniz, o sözün mənasını orada oxuyub başa düşmək olar nədir. Burada eşitməklə o hissləri yaşamaq olmaz. Sözdür, bəli. Bilirsiniz, bu baxımdan mənə çox təsir eləmişdi. O sözlərin sambalı da, ağırlığı da. Bunu belə baxanda möhtərəm prezidentimiz hardan tapdı, çıxartdı bu sözləri ki, bu bilirsiniz, belə bizim ürəyimizin lap dərinliyinə qədər nüfuz edən bir sözlər oldu. Mən buna çox belə məhəttəl qalmışdım da orada Şuşada. Xanlar müəllim, eyni zamanda siz qeyd etmişdiniz ki, işğaldan azad olunmuş Şuşaya getdiyim zaman o yollardan keçərkən bu dağları necə də yarıb belə yolların çəkildiyinə də həsəd aparmışdım ki, yəni bu günləri mən elə istərdim ki, həmin torpaqlarda gedən bərpa quruculuqla bağlı sizin də bir baxış açınızı öyrənim. Bir rəssam kimi siz necə görürsünüz orada görülən işləri? Bilirsiniz, çox düzgün qeyd elədiniz və minnətdaram ki, siz belə bütün materiallara baxmışsınız, bilirsiniz. Mənim o vaxt dediklərimin hamısını qeyd elədiniz. Düzdür, o dağları gələndə, bilirsiniz, mən doğrudan da belə məhəttəl qalmışdım ki, dağı pendir kimi, yağ kimi necə kəsmək olar? Çox belə düz kəsilmiş, yollar içi arasından gözəl yollar salınmış. Yəni, bu bir heykəltaraş kimi çox təsir elədi mənə ki, axı bu dağ adi plastilin deyil, bu nə bilim,
nə pendirdi, nə yağdı, amma bunu necə belə kəsmək olar? Və hiss elədim ki, doğrudan da burada çox böyük quruculuq işləri gedir və ən yaxın zamanda biz bunların hamısını bütün millət olaraq görəcəyik. Artıq görürük deyək ki, bəli, həqiqətən də orada gedən işlər. Son zamanlar bilirsiniz, Mədəniyyət Nazirliyi əlbəttə möhtərəm prezidentimizin istəyi ilə olan şeydir. Böyük bir müsabiqə elan edib. Deməli, mart ayının 15-dən iyun ayının 15-nə qədər heykəltaraşlara vaxt verilib. Şuşanın görkəmli insanlarına heykəllər qoyulmaq. Yəni burada bilirsiniz çox böyük bir sahəni əhatə eləyər. Bilirəm ki, heykəltaraşların bir 90% olmasa da 60-70% bu iş üzərində çalışır. Çünki iyunun artıq ay yarım vaxt qalıb. 15-də bu işlər komissiya təqdim olunmalıdır. Mən də böyük məmnuniyyətlə gizlətmirəm. Ümumiyyətlə, çoxu gizlədir ki, mən müsabiqənin iştirakçısı deyiləm. Amma mən gizlətmirəm. Mən bu müsabiqədə böyük məmnuniyyətlə iştirak edirəm, çalışıram. Yəni, qalib olsanız da, olmasanız... İstəyirəm ki, yenə oldum. Yenə qalib olmaq istəyirsiniz. Bilirsiniz, bir şeyi ki, eləyirsən, bunu elə belə qırağa atacaqsan, onu niyə eləyirsən? Amma burada stimul var da. Əgər mən bunu eləyirəmsə, mən bunu ürəkdən, daxildən eləməliyəm ki, bunun bir əks-sədası da olsun da. Yəni, mənim zəhmətim, indi mənim əllərimə baxsanız, görürsəm ki, o metaldan işləməkdən, nə bilim, nə. Yəni, heykəltaraşın işi budur. Mən həmişə deyirəm, o həm fəhli olmalıdır, həm qaynaqçı olmalıdır, həm nə bilim, bədna olmalıdır. Yəni, bütün sənətləri birləşdirib, çünki sən öz işinlə tək qalanda bunların hamısını özün görməlisən. Eskiz variantında. İndi ona görə mən də burada iştirak eləyəcəyəm mütləq, Allah qoysa. İnşallah. Xanlar müəllim, bax, söylədik, həm söhbət olduq ki, işğaldan azad olunmuş torpaqlarımıza səfər etmişsiniz və sözün həqiqi mənasında biz böyük səfər yaşamışıq və bu günlərin biz vətənpərvərliyimizi rəssam öz rəsimlərində, ümumiyyətlə, bəstəkar öz musiqilərində, şair öz şeirlərində təcəssüm edir. Ümumiyyətlə, siz necə düşünürsünüz? Bəs memarlıqda siz necə şərh verərdiniz? Vətənpərvərlik bugün memarlıqda hansı səviyyədə təcəssüm olunur? Bilirsiniz, bu zəfərə aid çox heykəllər qoyulacaq. Mən buna əminəm. Yəni, burada ola bilər ki, sifarişlər də olsun, ola bilər ki, burada kiməsə, yəni, hansı bir məşhur memara sifariş edilsin ki, belə bir zəfər kompleksi yarad. Çünki mən bildiyim kimi artıq 44 gün zəfərinə aid bir Şuşada meçid də tikilməlidir. Orada da memarlar işləyir. Yəni, həm rəssamların, həm memarların işi hələ çox olacaq. Yəni, bu barədə ham arxeyin olsun ki, mütləqdir ki, iş gedir, iş davam eləyəcək. Çünki prezidentimizin istəyi budur. Ki, Şuşanı biz heç də dünya səviyyəli bu ölkələrin səviyyəsinə qaldıraq. Ondan da yaxşı olsun ondan. Çünki, bilirsiniz, hər şey gəlir, çıxır. Mədəniyyətə, arxitektura mədəniyyəti var, heykəltaraşlıq mədəniyyəti var. Yəni, bunlar hamısı cəm olanda doğrudan da bir yaxşı bir şey alınacaq. Tək Şuşada cəmlənməyəcək bu memoriallar, bu hadisələr, bu komplekslər. Çünki bizim o boyda Kəlbəcərimiz var, Zəngilanımız var, Laçınımız var, nə bilim, Ağdamımız var. Bu yaxın zamanlarda biz oralara da gedib Asudəliyini gəzəcəyik. İnşallah. Yəni, hər şey yaxşı olacaq. İnşallah. Xanlar müəllim, mən istərdim müsahibəmizin lap əvvəlinə qayıdaq. Orada bir məqam mənim diqqətimi çəkdi ki, siz söylədiniz ki, çəkdiyim rəsimlərdə hətta musiqini mən belə deyək, seyirciyə çatdırmağa çalışıram. Ümumiyyətlə, rəsim çəkərkən hansısa bir musiqiyə qulaq asırsınız? Mütləq. Aha, maraqlıdır. Mən, hansı musiqiyə qulaq asırsınız? Çox rəssam var ki, o sakitliyi sevir. Tam qapanmanı sevir. Yəni, bu onun daxilindən gələn bir şeydir. Elə rəssam var ki, yəni, evdə işləyə bilir. İşləyə bilir evdə. Yəni, qadını orada xoraya pişirir, bu burada rəsim çəkir. Yəni, bu buna mani olmur. Şəxsən məndə belədir ki, biraz çətindir demək. Yəni, mən emalatxanamda adam olanda da işləyə bilirəm. Amma çox sevdiyim şərait odur ki, tək olum və
mənim radiom da həmişə açıq olsun. Mən əlbəttə məndə kasetlər də var. Rəşid Beybutovu çox sevirəm. Rəşidə qulaq asıram mən. Bülbülün mahnılarını çox sevirəm. Bu indikilərdən Röyaya qulaq asmaq xoşlayıram. Bir dəfə də belə olub ki, bu biraz gülməli hadisədir. O radio olur ki, dalğanı itirir özü. Xışıltı gəlir. Məndə elə deyək ki, kimsə oxuyurdu, o sonra dalğa dəyişib, mən onu hiss eləməmişəm. İşləyirəm, səsi də çoxdur biraz radionun. Bir dostum gəldi, deyir ki, bu nədir, bu HQ-da necə işləyirsə, o niyə? Deyirəm, heç fikir verməmişəm, sən demə, dalğa dəyişib orada. Səs gəlir, amma ki... Sadəcə xışıltı gəlir. Qulağımda fon olmalıdır ki, mən yaxşı işləyə bilim. Maraqlı fakt idi, həqiqətən də. Xanlar müəllim, ümumiyyətlə, bəs bilirik ki, bir rəsmi çəkəndə, bir əsəri çəkmək təbii ki, bir günün işi deyil də, yəni bir zaman tələb eləyir. Bəzən olur ki, yəqin ki, gecələri də yatmışsınız, hətta işləyirsiniz bu əsərin üstəlində. Bəs həmin əsəri sonra satmaq sizin üçün asan olur və yaxud necə? Bilirsiniz, biraz çeynənmiş sözdür, amma həqiqət var bu sözdə ki, hər əsər sənin evladındır. Rəssamlar üçün bu daha çətindir. Çünki rəssam bir ekzemplərdə işlədi, kətanın üzərində, əgər bunu alırlarsa o iş getdi. Bizdə model qalır. Çünki biz heykəl eləyirik, sonra onu gipsə keçirdirik, sonra o gipsdən bronzuya veririk, tunca, ya taxtadan yoluruq, ya mərmərdən yoluruq. Amma model bizdədir, o model gedmir. Biz onları sata bilirik, yəni bundan elədiklərimizi. Ona görə bizim işimiz asandı, bizim evladlarımız. Hər sənətin öz sirri var, eləmi? Amma bir şey də qeyd edeyim ki, biz hər rəssamın, heykəltaraşın, yaratdığından çox sındırdığı işlər olur. Bəli, yəni, indi misal üçün, mənim Emalat xanıma gəlsiniz, elə deyək ki, məndə bir ən qədər iş var Emalat xanımda. Amma onun iki qatı mən sındırıb tıllanmışam. Bilirsiniz, bu yaradıcılıq prosesi biraz ayrı cür olur da, hər şeyi tam istədiyin kimi tuta bilmirsən. Yəni, bu sizin öz şəxsi emosiyalarınızdan, hisslərinizdən, həmin günkü hisslərinizdən asılı ola bilir? Çox yaxşı dediniz. Bugün mən işlədiyim işi, axşam da baxıram, normal, səhər dururam, deyirəm, axşam bunu niyə eləmirsən, bu nədə eləmirsən? Bilirsiniz, o bir neçə saatin də fərqi var işin qiymətləndirilməsinə. Amma işlədiyin vaxt o sənə xoşuva gəlirdi, işləyirdin bu işi. Amma bir balaca ki, zaman keçdi, ona ayrı gözlə baxa bilirsən. Ona görə də bayaq qeyd elədiyim kimi, qalmış işlərdən çox sınmış işlərimiz olur bizim. Xanlar mən, biz bilirik ki, sizin ailədə də belə deyək ki, rəssamlığa çox böyük maraq olubdur. Amma qardaşınız, səhv eləmirəmsə, bilirəm ki, rəssamdır. Amma heç vaxt dəstək olmamısınız o baxımdan ki, demişsiniz ki, özünüz irəli gedin. Və söyləmişsiniz ki, mən daha çox kənar şəxslərə kömək edirəm ki, bu sənətdə irəli getsinlər. Bugün tələbələrinizdən necə razısınızmı? Biraz əvvəldən danışım mən. Deməli, mən kiçik qardaşım Zakir. Bəli. O həm gözəl rəssamdır, həm gözəl heykəltaraşdır. Bəli. Deməli, bunun sənətlərinə görə bu heykəltaraşdır, amma gözəl rəsim əsərləri də çəkir. Artıq 60-ı da keçib yaşı. Mən o gün onun ad günündə yığılmışdı bütün qovma-əqrəbə. Orada da mən dedim ki, mən Zakirə köbəkdən çox mane oluram. Yəni, mən deyirəm, biraz mənim xoşuma gəlmir, amma ki, Rəssamlar İttifaqında prezidiumun üzvüyəm mən. Deməli, və heykəltaraşlıq seksiyanın artıq 30 illiki sədriyəm. Yəni, bütün bu heykəltaraşlara fəxri adların verilməsidir, sərgilərin açılmasıdır, bunların harasa göndərilməsidir, bilavasitə mənim əlimdə olur. Və mən heç vaxt Zakiri o spisika, o siyahıya salmıram. Çünki qıraqdan da qardaşına görə oldu, qardaşı belə. Mən deyirəm ki, mən sənə köməkdən çox mane oluram, onu biləsən. Bəs incihlik necə olmur? Olmur, o da mənə başa düşür. Yəni, doğrudan da indi mən öz gücümü çox vaxt sərf edirəm talantlı tələbələrə, talantlı insanlara. Mən bir talant görəndə çalışıram ki, onu hər tərəfli çıxarda bilim. Yəni, çünki mən özüm də dayaqsız olmuşam.
heç bir arxamda heç kim olmayıb. Mən institut qurtarıb gələndə bizim ailədə rəssam yox idi. Dayılarım şəkil çəkirdilər. Amma ki rəssam deyə ayrı-ayrı sənətin biri fizika üzrə alim idi, biri nə bilim alim. Yəni rəssamlıq yox idi. Mən də çalışıram ki bunlara dayaq olum. Çünki elə insanlar mənə o vaxtı dayaq oldular ki mən heç tanımırdım onları, onlar da mənə tanımırdılar, amma əlbət nəsə hiss eləmişdilər ki, mənə kömək eləyir. Mən də çalışıram ki, bunlara kömək olum. Sərgilərini göstəririk, yəni yaxşı istəyir. Məsəl üçün, bizim universitetdə çox gözəl bir ənənə yaranıb, deməli, müharibəyə aid tələbələr arasında böyük sərgilər keçirildi. İkinci sərgimiz oldu, müəllim və tələbələrlə birlikdə. Yəni, tələbə də görsün ki, müəllimi nə işləyə bilir, nə deyə bilir, hansı sözə malikdir. Və beləliklə, indi bu yaxınlarda da yenə bizim tələbələrin universitetdə sərgisi açılacaq. Və bu, mən düşünürəm ki, tələbələr üçün çox böyük bir dərsdir. Bir var, bilirsiniz, sinifə gedib deyirsən, buranı biraz artır, buranı azalt. Amma ki, tələbə gəlib müəllimin işini görəndə. Mən bir də qeyd edeyim ki, mən çalışıram ki, tələbələrimi öz emalatxanama da dəvət edeyim. Yəni, onlar da görsünlər, bilsin. Biz o qədər var ki, emalatxanada olmayıb. Rəssamlığı qutarır, bitirir, amma heç bir rəssamın, heykəltaraşın emalatxanasında olmayıb bu adam. Qoy o atmosferi hiss eləsin, hava-havanı görsün. Yəni, belə şeylər eləyirik biz. Xalar mənim, həqiqətən də yaşın fərqi yoxdur və hansı yaşda olursan, o arzular tükənmir. Hər zaman arzu ilə yaşayırsan. Bəs xanlar müəllimin bugün arzuları nələrdir? Mən 35-dən o yana keçə bilmirəm hələ. Mənim 35 yaşım var. Aha, onu biləsiniz. Ruh yaşınız 35, bəli. Çox gözəl. Mən o şeyi eşitdim ki, bu kim neçə yaşda rəhmətə gedir geçsin, orada hamı 35 olur. O yaş verilir orada. Hə. Amma ki, mən elə burada da 35-əm. Çünki mənim temalarıma baxsanız, nə bilim, sevgi, məhəbbət, ana, gözəl qız, nə bilim, rəssam qız. Yəni, bu mənim yaşıma uyğun olmayan temalardır. Amma mən, indi o demək deyir ki, yaşım var oturub qoca qarı işləməliyəm. Məni nə ruhlandırırsa, nə mənə daxilimdən tələbat var ki, bunu eləyim, mən onu eləyirəm. Yəni, 35. Xanlar mənim, çox sağ olun. Səmimi söhbətə görə həqiqətən də sizə minnətdarlığımızı bildiririk və biz sizə sənətinizdə, işlərinizdə, sözün həqiqi mənasında bol-bol uğurlar arz edirik. Çox sağ olun. Mən çox yerdə qeyd edirəm ki, rəssam heykəltaraş lal sənətin nümayəndəsidir. Mən, məsəl üçün, özümü... Amma danışdırdınız da məni. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir maraqlı verilişimizin sonuna gəldik. Bugün studiyamızın yox, bugün gözəl bir havada bizim qonağımız, xalq rəssamı, İncəsənət Universitetinin professoru Xanlar Əhmədov idi. Sağ olun, əziz tamaşaçılar. Gələn görüşlərə dək.